Sosial şəbəkələrdə Bakı Dövlət Universitetinin tələbəsi olan gənc oğlan və qızın toyları günü çəkdirdikləri video geniş müzakirələrə və marağa səbəb olub. İnsanların rəğbətini qazanan görüntülərdə universitetdə tanış olan və buranın məzunu olan gənc cütlüyün toy mərasiminə getməmişdən əvvəl Zahid Xəlilov küçəsinə, universitetin önünə gəlib video çəkdirməsi əks olunub. İzləyicilər gənc cütlüyün bəy geyimində və gəlin paltarında tədris ocağına gəlib ehtiramlarını ifadə etməsini alqışlayıb.